Pakistanın Xarici İşlər Naziri Bilaval Bhutto Zərdari Azərbaycana təşəkkür edib. Bu barədə Xarici İşlər Naziri rəhbəri özünün Twitter səhifəsində yazıb. Təşəkkürlər Azərbaycan deyə Bilaval Bhutto Zərdari Azərbaycanın Pakistandakı səfirliyinin Azərbaycanın Pakistana ayırdığı yardımla bağlı paylaşımına isnad edərək bildirib. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına müvafiq olaraq Pakistan İslam Respublikasında çoxsaylı insan tələfatı və irimiqyaslı dağıntılara səbəb olmuş şiddətli yağışların və daşqınların nəticə aradan kaldırılması məqsədilə Azərbaycan hökuməti tərəfindən bu ölkəyə 2 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində yardım göstəriləcək. Yeri gəlmişkən Pakistan mətbuatında da Azərbaycanın Pakistana daşqınlardan zərər çəkənlərə yardım elan etməsi xüsusi qeyd olunur. Pakistan hazırda tarixinin ən dəhşətli daşqınları ilə üzvədir və indiyədək 950-dən çox insan həlak olub. Pakistan yardım üçün beynəlxalq ictimaiyyətə müraciət etdi və bu gün Britaniya və Birləşmiş Ərəb Əmirlikləri yardım elan etdi, lakin indi başqa bir qardaş ölkə Azərbaycan da yardım elan etdi. Azərbaycanın Pakistandakı səfirliyindən verilən məlumata görə Azərbaycan prezidentinin tapşırığına əsasən hökumət daşqınlardan zərər çəkənlərə 2 milyon Amerika Birləşmiş Ştatları dollarında məbləğ ayırıb deyə yerli mətbuatda yayılan xəbərlərdə vurğulanır.